Azərbaycan Milli Elmlər Akademiyası rəyasət heyətinin növbəti iclası keçirdi. Tədbirdə çıxış edən Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik İsa Həbibbəyli qarşıdan gələn 8 mart Beynəlxalq Qadınlar Günü münasibətilə Azərbaycan Milli Elmlər Akademiyasının qadın əməkdaşlarına təbrik edib. Bildirib ki, daim öz parlaq zəkası, geniş dünya görüşü, intellekti, müdrikliyi ilə seçilən Azərbaycan qadını hər zaman olduğu kimi bu gün də cəmiyyətimizin aparıcı qüvvəsini təşkil edir və respublikanın ictimai siyasi həyatında aktiv iştirak edirlər. Ölkəmizdə qadınlara daim yüksək qiymət verildiyini deyən akademik İsa Həbibbəyli, bugün birinci vitse prezident Mehriban xanım Əliyevanın zəngin idarə etmə təcrübəsi, geniş dünya görüşü ilə Azərbaycan dövlətinin inkişafına misilsiz töhfələr verdiyini vurğulayıb. Milli Elmlər Akademiyasının fəaliyyətində də qadınların böyük rolunun olduğunu bildirən akademik İsa Həbibbəyli, xanım əməkdaşların öz elmi tədqiqatları ilə Azərbaycan və dünya elmini zənginləşdirdiklərini deyib. Diqqətə çatdırıb ki, AMIA-nın xanım əməkdaşları Qadınlar Şurası adı altında birləşərək geniş təşkilatlanma işləri həyata keçirib və akademiyada və ölkəmizdə gedən proseslərdə yaxından yüksək səviyyədə iştirak edirlər. AMIA rəhbəri akademiyanın qadın əməkdaşlarını 8 mart Beynəlxalq Qadınlar Günü münasibətilə təbrik edib, onlara can sağlığı, ailə səadəti, xoşbəxtlik arzulayıb. Daha sonra AMIA-nın elmi ictimai həyatında fərqlənən bir sıra qadın alimlər təltif olunublar. Mükafatları AMIA-nın prezidenti akademik İsa Həbibbəyli təqdim edib. İclasda müzakirəyə çıxarılan növbəti məsələ Mahmud Kaşqarinin Divani Lüğəti Türk əsərinin Xalid Səyid Xocayev tərcüməsinin AMIA nəşrinin təqdimatı haqqında olub. Məsələ ilə bağlı çıxış edən akademik İsa Həbibbəyli bildirib ki, yeni nəşr AMIA-nın rəyasət heyətinin qərarı ilə Azərbaycan Milli Elmlər Akademiyasının Nəsimə adına Dilçilik İnstitutu tərəfindən ərsiyə gətirilib və kitabın çapında institutun direktoru professor Nadir Məmmədlinin xüsusi xidmətləri var. AMIA rəhbəri yaxın günlərdə Beynəlxalq Türk Akademiyası və Türksoy Beynəlxalq Türk Mədəniyyəti Təşkilatı ilə birgə kitabın Bakıda geniş təqdimatı keçiriləcəyini vurğulayıb. Tədbirdə həmçinin AMIA-nın Nəsimə adına Dilçilik İnstitutunun direktoru professor Nadir Məmmədli və Daşkənd Özbək Dili və Ədəbiyyatı Universitetinin rektoru akademik Şuhrat Siracəddinov çıxış edərək Mahmud Kaşqarinin Divani Lüğəti Türk əsərinin nəşrinin dünya türkologiyasına ölkəmizin mühüm tövbəsi olduğunu bildiriblər. Daha sonra akademik İsa Həbibbəyli 27 mart elm gününə hazırlığın vəziyyəti haqqında məlumatı diqqətə çatdırıb. İclasda o cümlədən AMIA-nın vitse prezidenti akademik Dilqəm Tağıyev də çıxış edib. Bundan əlavə AMIA-nın Abbas Qulağa Bakıxanov adına Tarix və Etnologiya İnstitutunun Türk Xalqlarının Etnologiyası Şöbəsinin bazasında daxil imkanlar hesabına Türk Xalqlarının Tarixi və Etnologiyası Şöbəsinin yaradılması haqqında qərar verilib. Sonda AMIA-nın Nizami Gəncəv adlı Ədəbiyyat İnstitutunun 90 illiyi münasibətilə müəssisənin bir sıra əməkdaşları təltif olunublar. Leyli Naimi kızı Fərid Həşimov, Vaqif Vahabzadə, Elm TV.